Fidanın dediyi məsələ üzərindən davam edəyək. Bu artımı nə ilə əlaqələndirə bilərik? Bir, bizim rezervlərdə olan qızıl külçələri var idi. Bunların satışı nəzərdə tutulur? Yoxsa bizim özümüzün emal edib dünya bazarına çıxardığımız və ya ixrac etdiyimiz ölkələr nəzərdə tutulur? İlk növbədə salamlayıram, təşəkkür edirəm bu mövzu ilə bağlı. Deməli, mövzu ortaya qoyduğum üçün, çünki qızıl deməli, Azərbaycanın qeyri-neft sektorunda strateji və əhəmiyyətli məhsul hesab edilir və bu artıq bu qızıl ixracının artması son illər Azərbaycanda bu sahəyə həm dövlət, həm özəl sektor tərəfindən qoyulan investisiyalar hesabına həyata keçirilir. Qeyd eləyək ki, Azərbaycanın deməli, qızıl ixracında əsas deməli, qızıl bizim dövlət şirkəti tərəfindən hasilat edilən qızılın emal məqsədi ilə ixrac edilməsi xarakteri daşıyır. Yəni, Azərbaycandan ixrac edilən qızıl xam qızıldır və indi efirdə göstərilən hasilat prosesində siz deməli, diqqət yetirsəniz, sırf həmin qızılın təmizləmə prosesinin, yəni emal prosesinə çevrilməsi məqsədi ilə deməli, İsveçrə Konfederasiyasına göndərilir. Bizim qeyri-neft ixracında İsveçrə Konfederasiyasının deməli, ilk beşlikdə, daha dəqiqcə üçüncü yerdə olmasının əsas səbəbi Azərbaycanın qeyri-neft sektorundakı ilk üçlükdə yerləşən qızılının ən çox, daha çox İsveçə Konfederasiyasına emal məqsədi ilə göndərilməsi deməli, nöqtəyi nəzərdəndir. Və o ki, qaldı son istehlak və xammal nöqtəyi nəzərdən bildirmək istəyirəm ki, Azərbaycanın xaricə gedən qızılların 99% sırf xam qızıl deməli, xarakteri daşıyır. Nomenklatura sırf bu istiqaməti nomenklaturadır. Amma digər emal edilmiş qızılları isə hamısını biz xarici ölkədən, yəni həm də İsveçrə Konfederasiyasından biz onu idxal edirik. Nicat bəy, olmazmı ki, biz İsveçrəyə onu xam formada ixrac etməyək? Elə burada özümüz emal eləyək. Buna bizim nəyimiz çatmır? Bizi məhdudlaşdıran nədir ki, biz onu emal olunmuş formada təqdim eləyə bilmirik? Yeni bazarlar axtarıb burada təqdim eləyə bilmirik? Yoxdur, razı eləməz. Ümumiyyətcə, bu prosesdən yanaşma ondan ibarətdir ki, təbii ki, qızılın xam formada olması bizim bu Azərbaycanda milli və yerli istehsalımızı qurmaq nöqtəyi nəzərdən məhsul baxımından götürsək müqayisəli üstünlüyümüzdür. Yəni, burada üstünlüyümüz var. Amma təbii ki, bu proseslə bağlı mühəndislərə, sırf bu prosesin formalaşdırılması ilə bağlı ciddi kadr məsələlərinə hər zaman ehtiyac var. Bunların xüsusi avadanlıqları var. Bu avadanlıqların formalaşdırılması mütləqdir. Bildiyiniz kimi artıq Azərbaycanın bu sahə üzrə müvafiq dövlət şirkət tərəfindən artıq pərakəndə ticarət dövriyyəsi şəklində müxtəlif qızıl külçələrinin deməli, daxili ticarətinə başlanılıb və bu ticarət prosesi ilə bağlı artıq pərakəndə ticarət obyekti də açılıb Bakı şəhərində. Amma o ki, qaldı istehsal prosesindən bağlı mənsinə razıyam. Təbii ki, bu bir qədər daha çox sahəvi və spesifik bir tərəfi olduğu üçün bu ilə bağlı bir analizlər aparmaq lazımdır. Ümumiyyətcə, bu istiqamətdə baxış ondan ibarətdir ki, düzgün analiz olunmalıdır. Əgər hər hansı bir məhsulun xam forması buradadırsa, biz mütləq onun burada yerli istehsalını qurmalıyıq kimi əslində yanaşma bir çox hallarda yanlış da ola bilər. Nəyə görə? Çünki mümkündür ki, bu artıq analizə baxır, yəni bu proses analiz olunmalı. Mümkündür ki, biz həmin məhsul emal prosesinin xaricə gedir və biz həmin təzdən qızılı ölkəmizə idxal edirik. Amma biz onun yerli istehsalını burada qursaq, o bizim üçün daha baha başa gələ bilər və pərakəndə ticarət prosesinə daha baha deməli, daxil ola bilər. O baxımdan bəzi hallarda məhsulların xaricdə istehsal olunub, onun idxal olunması daha sərfəli xarakter daşıyır. Sadəcə olaraq bu sahə üzrə sahəvi ekspertlər olmalıdır, bu proses analiz olunmalıdır və biz bir çox proseslərdə xam mal bizdə olduğu üçün biz onun yerli istehsalının burada olmağını düşünürüksə, bu heç də bütün hallarda müvəffəqiyyətlə bitmir. Yəni, liberal nöqtəyi nəzərdən, xarici ticarət nöqtəyi nəzərdən xam malın deməli, Azərbaycana məxsus olması bizə tam olaraq həm bütün hallarda müqayisəli üstünlüyü vermir.
Burada təbii ki, avadanlıqların da deməli rolu var. Mümkündür ki, avadanlıqların idxalı elə qiymətə baha başa gəlsin. O mütəxəssislərin deməli ölkəmizə cəlb olunması, buradakı kadrların xaricə göndərilərək o proseslərdə iştirak olunması elə qiymətə və davamlı şəkil xarakter daşıya bilər ki, burada istehsal olunan qızılın maya dəyərində daha yüksək qiymətə gətirib çıxarda bilər. Bu da bizim deməli əksindən xaricdən idxal etdiyimizin daha sərfəli olduğu biz deməli nəticəsinə gəlib çıxa bilərik. Dediyim kimi bu təbii ki bir mən ümumiyyətlə fərziyyə olaraq bunu bildirdim. Bu sadəcə bu sahəvi ekspertlər olmalıdır. Bu ilə bağlı bir yanaşma olmalıdır və bu yanaşmaya əsasən də biz bu prosesi həyata keçirə bilərik təbii ki.